Ağakərim Novruzov 1964-cü ildə Bakının Maşdağa kəndində anadan olub. 1981-ci ildə 209 saylı orta məktəbi bitirib. Təhsillərində onda ədəbiyyata maraq yaranıb. Meyxanaya marağı isə qonşusu Ağa Səlim Çıldağın audio kasetlərindən sonra yaranıb. 1991-ci ildə Azərbaycan Respublikası üzrə keçirilən meyxana müsabiqəsinin qalibi 1993-cü ildə Əlağa Vahid adına Qəzəllər Festivalının ən yüksək mükafatına layiq görülüb. Kərim uzun illər meyxana deyiləndə ilk ağla gələnlərdən olub. Meyxana tədbirlərində, televiziya proqramlarında, münsiflər kürsüsündə daim öndə olub. Ağa Səlim Çıldağın ən yaxın iki tələbəsindən biridir. Kərimi meyxanaçı həmkarlarından xüsusi fərqləndirən cəhət isə onun avazıdır. Meyxana sevərlər onun deyişmələrindən daha çox bəzən mahnı kimi dinləyirlər və onun avazına aşiq idilər. Məşəd Baba deyilmiş ki, deyişmədə Kərim adamı öz avazında məğlub eləmək istəyir. Onun tembrində cavab vermək istəyəndə adam batır. Gərək onun avazına aldanmayasan, çalışasan ki, ona öz tembrində cavab verəsən. Amandı, azərbaycanlılar, bu gedər, o biri gələr, divanə kimi, gecə xəlvətcə bizə sevgili yar gəlmiş idi, günahkar mavi xəzərdir, kasıb, maşdağa, nizami, pul, rədd ilə getsin, varmı görəsən və başqa mahnı və məşhur meyxanaların müəllifidir. Yazdığı məsnəvinin adını rəvayət deyənin üzündən üz olmadı, astarı varmı görəsən. Meyxana ilə yanaşı Kərim həm də gül təsərrüfatı ilə məşğul olub. Qərənfil, çoban yastığı və başqa növdən olan güllər becərib. Gül ticarətini Kərim həm də qazanc məqsədi ilə həyata keçirib, həm də deyir ki, bu iş sevdiyim işlərdəndir. Orucluq məhərrəmli aylarında toy az olur, onda təsərrüfatla məşğul oluram. Adlarını çəkməsə də 3 tələbəsi olub. Lakin onlardan biri haqqında yüksək fikirdə olmayıb. 3 tələbəm var idi, onlardan ikisi yaxşı öyrəndi. Biri isə sənəti öyrəndi, adamlığı yox. Canında olmasa, onun üçün nəysə bir şey eləyə bilmərəm. Gərək istedad olsun ki, bacardığımdan ona köməkliyə edeyim. Müsahibələrindən birində gənc həmkarlarından olan Akşin Fatihə atmaca ataraq onun ifrat iddialı təxəllüs götürdüyünü demişdi. Özünə elə təxəllüs götürüb ki, Fatih, dünyada 3-4 Fatih olub. Çingizxan, Teymurləng, Sultan Mehmet. İnsanlar torpaqlar fəth ediblər, ölkə götürüblər. Sən kimsən ki, özünə belə təxəllüs götürürsən? Gərək təxəllüs adamın özünü doğrultsun. Kərim digər bir neçə həmkarı ilə bir yerdə mərhum meyxanaçı Elçinin ölümündə günahlandırılır. İddiaya görə Məşəd Baba Elçini bıçaqla vurduqdan sonra bir neçə meyxanaçı onu xəstəxanaya bilərəkdən gec çatdırıb. Onların içində Ağa Mirzə və Kərimin də olduğu deyilir. Elçin də məhz bu gec çatdırılmaya görə qanaxmadan dünyasını dəyişib. Təbii ki, bu bir iddiadır, lakin bu iddia nə rəsmi sənədlərdə, nə idarələrdə, nə də onlara yaxın insanların dilində təsdiqlənməyib. Lakin bir neçə meyxanada atmaca şəklində Kərimə və Ağa Mirzəyə bununla bağlı atmacalar olunub və onlar elçinin ölümündə günahlandırılıblar. Bu atmacalardan birini Molla Məhəmməd də zamanında Ağa Mirzəyə atmışdı, lakin bu fikirlər hələ də şayi olaraq qalır. Kərim bədii ədəbiyyatı sevdiyini bildirir. Daha çox şərq ədəbiyyatını oxuduğunu deyir. Şərq klassik poeziyası ilə daha çox maraqlanmışam. Füzulinin də, Nizaminin də yaradıcılığını oxumuşam. Amma mənim sevdiyim, ən çox sevdiyim şair Seyid Əzim Şirvanidir. Seyid Əzim dahidir. Bəzi meyxanaçılar adını dahi qoyub. Amma mən Şirvaniyə dahi deyirəm. Yoxsa meyxanaçılar onun yanında heç vaxt dahi ola bilməz də. Övladının meyxanaçı olmasını istəmir. Övladının ingilis dilini yaxşı öyrənməsini istəyir və öz təbirincə desək, daha yuxarılarda olmağını arzulayır. Toyxanada yüzlərlə adamın qarşısında hər gün yarışmağın həyəcanı meyxanaçıların səhhətinə təbii ki, ağır təsir edir. Bu yüzdən əksər meyxanaçılar dünyalarını vaxtsız dəyişir. Həm həyəcan, həm də toyun stresi Kərimin də səhhətindən yan ötüşmədi. 2017-ci ildə insult keçirir, vəziyyəti ağırlaşır. Heydər Əliyev fondu meyxanaçının müalicəsini öz üzərinə götürür. İnsult keçirdikdən bir müddət sonra o ayaq üstə dura bilir.
Ardınca dayaq sistemində də problem yaranır və hazırda usta meyxanaçının səhhəti ağır olaraq qalır. Kərim hazırda da ömrünü yataqda davam etdirir. Kərimin bir neçə dəfə ölüm xəbəri yayılıb. Bu xəbərlərdən ilk yayıldığı vaxtlarda onun anası xəbərdən təsirlənib, deyilənə görə anasının ölümünə səbəb də məhz elə bu ölüm xəbəri olub. İnsult keçirdikdən sonra dostu və həmkarı Ağamirzənin ad günündə efirə dəvət alıb. Ağamirzə isə efirdə Kərimə meyxana deməyə icazə verməyib. Kərim bundan inciyərək reklam fasiləsində efiri tərk edib. Ardınca vəziyyəti aydınlığa gətirən Ağamirzə bunları deyib. Kərim istədi ki, xoş günümdə meyxana desin. Mən razılıq vermədim. Başa saldım ki, həkimlər sənin meyxana deməyinə hələ ki icazə vermir. Həyəcanlanmaq olmaz. Birdən meyxana deyəndə həyəcanlanarsan, vəziyyətin pisləşər. Lakin meyxanaçının efiri tərk etməyindən və bu məsələdən küsməyindən də belə görünür ki, əslində elə Ağamirzənin dediyi bu sözlər və ona meyxana deməyə razılıq verməməsi əksinə onu daha çox həyəcanlandırıb. Kərimin zamanında toylarda dediyi bir çox meyxanalar dillər əzbəri olub. 1993-cü ildə onun mərhum meyxanaçı Elçin və meyxanaçı Ağamirzə ilə bir yerdə dediyi Yaxşı quşum vardı, duman apardı meyxanası da hələ də bir çox meyxana sevərlərin dilindədir. Həmin meyxananın dediyi zaman Kərim Əbülfəz Elçibəyə, yəni prezidentlikdən yenicə gedmiş Əbülfəz Elçibəyə istinadən maraqlı bir bənd deyir. Həmin meyxana bəndi bu iki misra ilə bitirdi. 7 milyona bir dənə keçi idi, onu da Naxçıvana çoban apardı. Kərimin vəziyyəti hazırda ağır olaraq qalır və burdan ustad meyxanaçıya onun sevərlər tərəfindən şəfa edirik.